Ermənistanın şimal şərqində radikalların başlattığı etiraz aksiyaları artıq paytaxt İrəvana sıçrayıb. Erməni kütləvi informasiya vasitələrində yer alan xəbərlərə görə, bugün İrəvan Dövlət Universitetinin tələbələri nümayişlərə qoşulub. Onlar paytaxt küçələrində aksiya keçirib və demarkasiya əleyhinə şüarlar səsləndirib. Yeri gəlmişkən hərbçilər, keşişlər və tələbələrdən sonra sürücülər də etirazlara başlayıb. Bir qrup sürücü İrəvanın Miasnikyan prospektini yük maşınları ilə bağlayıb. Qeyd edək ki, Ermənistandakı radikallar hökumətin Azərbaycana məxsus 4 kəndi geri qaytarmasından sonra etirazlara başlayıb.